Prezident İlham Əliyev Azərbaycan Respublikasının işğaldan azad olunmuş ərazilərində müvəqqəti xüsusi idarəetmənin təşkili haqqında 2020-ci il 29 oktyabr tarixli 1170 nömrəli fərmanında dəyişiklik edilməsi barədə fərman imzalayıb. Fərmana əsasən Azərbaycan Respublikasının işğaldan azad olunmuş ərazilərində müvəqqəti xüsusi idarəetmənin təşkili haqqında fərmanın ikinci abzasından hərbi vəziyyət elan edilməsi haqqında sözləri çıxarılıb. Cənab prezidentin fərmanında bu o deməkdir ki, yəni işğaldan azad olunmuş ərazilərdə komendaturalar öz fəaliyyətini davam etdirəcəkdir. Hər bir struktur hansı ki həmin komendaturaların tərkibinə daxildir, onlar öz peşə fəaliyyətini davam etdirəcəkdir. Bakı şəhərində komendant saatı götürülür. Bugün saat 00:00-dan başlayaraq. Lakin işğaldan azad olunmuş ərazilərdə komendaturalar qalacaqdır və öz fəaliyyətini davam etdirəcəkdir. Sadəcə olaraq hərbi vəziyyət, elan olunmuş hərbi vəziyyət o ərazilərdə də yığışdırılır. Bu fərman bugündən başlayaraq komendaturalardan başqa hər hansı bir digər hərbi vəziyyətdən söhbət getmir. Qeyd edək ki, 2020-ci il sentyabrın 27-sində Ermənistan Respublikasının Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının yaşayış məntəqələrini və hərbi mövqeylərini atışə tutması, bu hücumların qarşısının alınması məqsədi ilə Azərbaycan ordusunun əks hücum əməliyyatlarına başladığını nəzərə alaraq, 2020-ci il 28 sentyabr gecə saat 12-dən Azərbaycan Respublikasının bütün ərazisində hərbi vəziyyət elan edilmişdi.